Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dəyəm. İndici aldığım məlumata görə Nəcəmdin Sadıqovu sıxşıdırıblar və DTX-ə aparıblar. Orada hərbi prokurorluğu çağırıblar. Bəli. Ki Polad Həşimovun koordinatları necə gedib, düşmənə çatıb. Bəli, bu iş üzərində artıq araşdırmalar başlanıb. İndi bu məsələ hansı nöqtəyə gəlib çıxacaq? Bilirsiniz ki, burada Rusiyanda 50 var. Nəzməddin Sadıqov rusların köpəyidir. Bəli, indi ruslar ola bilər mənim arxasıca çıxsınlar və Nəzməddin Sadıqova heç bir şey olmasın, amma məlum odur ki, DTX Nəzməddin Sadıqovu aparıb və hərbi prokurorluqda orada iştirak edir. Hal-hazırda dindirirlər Nəzməddin Sadıqovun ki, bu hadisə necə baş verib? Necə bizim generalımız Hal açılıb. Allah ona qəni-qəni rəhmət eləsin. Və hərbi sirləri düşmənə kimlər ötürüb? Axı hərbi sirləri bilən e, İlham Əliyev və Baş qərargah rəisi Nəzməddin Sadıqov olub. İndi onun açot çotu gedir. Bəli, hər birinizdən xahiş edirəm ki, bu məsələni gündəmdə saxlayaq. Çünki Nəzməddin Sadıqov kimi alçaqlar öz cəzalarını almalıdılar və ömürlük həbsə məhkum olmalıdılar çünki düşmənə iştiyənlər vətənə xəyanət edənlərdir bəli bu Nəzməddin vətən xainidir və öz cəzasını da layiqincə almalıdır